O böyük şəxsiyyətin qaldı bizə mirası, yeni Azərbaycanın qaliblər partiyası. İndi bu gəncliyin də yolu Heydər yoludur. O yolun istiqaməti yeni hədəflərə doğrudur. İtirmərik o izi, çünki bələdçimiz var. Bizi o izlə aparan güclü rəhbərimiz var. Gələcəyə inamla irəliləyir bu gənclər. Qazanılır ilhamla qələbələr, zəfərlər. Bir ağaca bənzəyir, sanki onun qolları. Çoxalır gündən günə, yam yaşıl yarpaqları. Nə durmusan yerində, seçim artıq sənindir. Bu xalqın gələcəyi sənin bircə səsindir. Günəşə gedən yolu göstərən tək üfüqdür. Yaxşı düşün, qərar ver, o səs vətən üçündür. Bir dahi küləyi əsdi Azərbaycandan. Yeni güllər açılır onun toxumlarından. Artıq sıra səndədir, uzanıb əllərimiz. Gəl sən də qoşul bizə, səsin olsun səsimiz.